Azərbaycanda dövlət idarə etmə orqanlarında ciddi struktur islahatları aparılacaq. Bir neçə nazirliyin, qurumun ləğvi yaxud birləşdirilməsi gözlənilir. Belə ki, Prezident İlham Əliyev Nazirlər Kabinetinin son iclasında bununla bağlı anons verib. Ölkə başçısı daha çevik idarə etmə strukturunun yaradılması ilə bağlı ciddi addımlar atılacağını deyib. Struktur köhnəlib, yeni idarə etmə strukturu olmalıdır. Daha çevik, daha yığcam, daha məqsədə yönəlmiş. Çünki illər boyu yeni qurumlar yaranır. Öyle de onlar yarananda o kadar da hiss olunmur. Biri orada yarandı, biri burada yarandı, bir agentlik yarandı, bir xidmət yarandı. Sonra da baxanda görürük ki, bizim idarə etmə strukturumuz böyük dərəcədə şişirdirilib. Böyük dərəcədə. İndi dünyada əks proses gedir. İdarə etmə daha yığcam, çevik, daha da məqsədə yönəlmiş və az işçiyle büyük iş görmek. Ama bizde idare etme sistemi şişir. Buna son koyulmalıdır. Ona göre struktur islahatlı, kadr islahatlı. Ve her bir sahada o sahaya rehberlik eden şahslar mütlek maksimum semereyle işlemelidir. Bəs hansı struktur islahatlarına, hansı qurumların ləğvinə yaxud birləşdirilməsinə ehtiyac var? İqtisadçı ekspert Natiq Cəfərli öncə prezidentin bu barədə fikirlərinə münasibət bildirərək qeyd edib ki, Azərbaycanda ilk dəfə idi ki, idarəetmə sisteminin köhnə olduğu, müasir tələblərə cavab vermədiyi dövlət başçısı səviyyəsində açıq şəkildə etiraf edildi, bəyan olundu. İslahatlara gəlincə isə onun sözlərinə görə ümumiyyətlə Nazirlər Kabineti ləğv edilməlidir. Həm də idarə etmənin fəlsəfəsinə ziddir və idarə etmənin prinsiplərinin pozulmasına səbəb olur. Yəni, yeni xidmətlərin yaradılması çox yaxşı, pozitiv qarşılansa da cəmiyyət tərəfindən, məsələn, asan xidmət olsun, abad olsun, dost olsun, amma bunun əvəzində köhnə strukturlarda da eyni səlahiyyətlərin qalması idarə etmənin fəlsəfəsinə ziddir. Və çox güman ki, indi yeni yanaşmayla bu ilin ərzində çox ciddi struktur dəyişikliklərinin şahidi ola bilərik. Mənim şəxsi fikrimcə dəfələrlə bunu demişəm. Sərt vertikal prezident üsulu idarəsi olan ölkələrdə Nazirlər Kabineti atavizm. Ümumiyyətlə, Nazirlər Kabineti bir qurum olaraq ləğv edilməli və birbaşa prezidentə tabi olan kabinet formalaşdırılmalıdır ki, və bunun da nəticəsində agentliklər, yeni yaradılan agentliklərə verilmiş səlahiyyətlərin əvəzinə nazirliklərin ləğv edilməsi, dövlət orqanlarının, dövlət qurumlarının, dövlət komitələrinin ləğv edilməsi prosesi baş verməlidir ki, idarəetmənin effektivliyi artsın. Ciddi şəkildə buna ehtiyac var. Ekspert özəlliklə hansı sahələrdə islahatların struktur dəyişikliklərinin vacib olduğunu vurğulayıb. Məsələn, tikinti ilə məşğul olan və tikintiyə nəzarət edən 11-ə yaxın nazirlik və dövlət idarəsi var. Bu nəyə lazımdır? Yəni bunu bir mərkəzə birləşdirmək, bir mərkəzdən idarə olunması həm dövlət büdcəsində yükünü azalda bilər, həm iş adamlarının işini asanlaşdıra bilər, həm idarəetmənin effektivliyini artırıla bilər. Yəni mən gözləyirəm ki, bu sahədə ciddi addımların atılması ola bilər. Nəqliyyat sektorunda bir neçə dövlət qurumu fəaliyyət göstərir. Həm nazirlik var, həm nəqliyyat agentliyi var, həm Azərbaycan yolların istismarı idarəsi var. Yəni yollarla məşğul olan, nəqliyyatla məşğul olan bir neçə agentlik və nazirlik və dövlət qurumu var ki, bu da effektivliyin aşağı düşməsinə səbəb olur. Bunlar birləşdirilməlidir. Gömrük komitəsi ayrıca bir qurum kimi qalmasının mənası yoxdur. Ölkənin gömrük vergi siyasəti bir mərkəzdə cəmləşdirilib, vergilər nazirliyinə birləşdirilməlidir. Yəni, kifayət qədər ciddi problemlər var bu paralel strukturların və bir-birini təkrarlayan strukturların olması ilə bağlı. Ona görə də sistem islahatlarına ciddi ehtiyac yaranıb. Məhz buna görə idarə etmədə islahatlar zəif getdiyi üçün, ümumiyyətlə getmədiyi üçün hətta iqtisadiyyatda atılan addımlar da effekt vermir. Çünki iqtisadiyyatda atılan addımlar o zaman effekt verə bilər ki, idarəetmə də dəyişdirilir, idarəetmənin fəlsəfəsi dəyişdirilir. Qeyd edək ki, Azərbaycan Xalq Cəbhəsi Partiyası da bir çox dövlət qurumlarının nazirliklərin ləğv edilməsi yaxud birləşdirilməsi ilə bağlı hökumətə təklif verib. Partiyanın sədri Razı Nurlayev bu barədə dəfələrlə öz çıxışlarında geniş danışıb.